Dəyərli izləyicilərim, əla qiymətlə satışa çıxan belə bir 3 sotda 200 kvadrat metrlik 4 otaqlı həyət evi çəkib sizə göstərirəm. Evin birinci və ikinci mərtəbəsi monolit betondur. Olduqca möhkəm tikili və ikinci mərtəbənin yekununda beton kəmər atılıb. Həyətyanı sahə bu qaydadadır. Giriş darvazası, girişdə solda besetkası düzəldilib. Birinci və ikinci mərtəbə monolit betondur. Girişdə sol hissədə burada ağaclar üçün yerlər nəzərdə tutulub və iki yanaşı evdir. Təqdimat sonuna qədər izləyin, bütün məlumatları nəzərinizə çatdıracağım. Evin birinci mərtəbəsi bütünlüklə istipoldur. Evin xarici görünüşündə, fasadda isti aqlay və tarsovkadan istifadə olunub. Birinci mərtəbə bütünlüklə istipoldur. Böyük bir mətbəx sahəsi mövcuddur burada. Hardasa 20-25 kvadrat metrlik bir mətbəx sahəsi mövcuddur. Mətbəxdən arxa tərəfə də keçid qoyulub. Paltar asmaq üçün, digər məqsədlər üçün istifadə edə bilərsiniz. İndi gəlsəz təmirin qalan işlərini öz zövqünüzə uyğun olaraq seçə bilərsiniz. Burada paralel olaraq yerləşir ilk mərtəbənin sanuzeli. Arada monolit betonda görsənir və qalxaq ikinci mərtəbə ilə sizi tanış eləyim. Bu ikinci mərtəbənin eyvan sahəsində Masazırda 6 nömrəli məktəbin yanında yerləşir. 200 kvadrat metrlik 3 sotda paket qutusalı bir evdir. Təmir işləri yekunlaşmadığından və digər səhifələrdən bizdə daha ucuz təklif olunduğundan bu evin qiymətini burada vurğulamıram. Mənimlə əlaqə saxlayın, nömrəm 077 744 36 33. Ancaq çox əla qiymətdən təklif olunur. Onu nəzərinizə çatdırım və qeyd edeyim ki, qiymətli razılaşma yerdə mümkündür. Bu da ikinci mərtəbənin sanuzeli və dama çornupolda bu qaydadadır. Əlaqə saxlamağı unutmayın. Sağ olun hələlik.